İnternews, televiziya və çap mətbuatının müstəqilliyi, jurnalistlərin peşə səviyyəsinin qaldırılması, özəl televiziyaların yaradılması naminə işləyir. İnternews düşüncə, söz və mətbuat azadlığının inkişafına yardım edir. İnternews qorxmadan və qərəzsiz şəkildə məlumat çatdırmağa, cəmiyyətin mediaya olan inamını itirməməyə səy göstərir. Yüksək səviyyəli peşəkarlar media sahəsində mühüm layihələri gerçəkləşdirir. Seminar və treninglər Azərbaycan telejurnalistləri üçün peşəkarlıq məktəbdir. Praktik məşğələlər qərb təcrübəsinə arxalanır. Yüksək peşə standartlarına uyğun hazırlanmış televiziya layihələri geniş tamaşaçı dairəsinə təqdim olunur. Sosial problemlər, ekologiya, korrupsiya və ona qarşı mübarizə, münaqişələr, region ölkələri arasındakı əməkdaşlıq, qadın və kişi münasibətləri, media bugün və sabah. Sosial mövzuda sənədli filmlərin çəkilməsinə yardım edir, bu sahədə peşəkarların yetişməsinə şərait yaradırıq. Layihələrimiz müxtəlif mötəbər mükafatlara layiq görülüb. Bəzən çox ciddi, bəzən yarı zarafat. Bütün tərəflərə mediada eyni imkanların verilməsini istəyirik. İnsanların söz azadlığı və bilmək hüququ, bunlar işimizin əsas meyarıdır. Çap mətbuatı səhifələrində ən aktual mövzularda məqalələrin yazılması üçün müsabiqələr elan edirik. İnternews jurnalistlərin hüquqlarını müdafiə edir. Hüquqi məsləhətlər verir, qanunların şərhinə dair kitablar nəşr etdirir, jurnalistlərə haqları və vəzifələrini izah edirik. İnternews-un internet layihələri müasir dünyaya açılan qapıdır. Bizim barəmizdə daha dolğun və hər gün yenilənən məlumat əldə etmək üçün veb saytımıza daxil ola bilərsiniz.